Selam. Hoş geldiniz. Yarın bana yine onun göre uygulayacak mesleğim. Bu uyanıklık hayatım denir. Sense durmaz. Demeliye bu videonu o zaman bir biraz aşağı sağa koyacak kamera. Tripod almış onu. Perfect. Tamam. Bu videonu o zaman bir şey olarak çekerim. Ya hedef falan. Özüm sonra izleyebilirim diye. Ama bence gerçekten bir motivational bir şey de olabilir hemsinin. İkinci il, yani el bana olacak artık. Yani ikinci sen, ikinci kurstayım, ilk semestrim. Geçen semestre giden üstüne çok. Bir de bu videonun bazı hisseler ayrı. Tahsil, idman, geleceği, hedef. Geleceği hedef falan her şey onun içine gidecek. Bu simetrik değil. Ha, neden başlayalım? Tahsilden başlayalım yoksa idmandan başlayalım? Bence idmandan başlayalım. Okay. İdman hayatım nece gelir? Geçen gelir aslında. Sadece bu hafta çok off verdim. Bu hafta çıkma şartlarım yetti, çok geçeneydi. Bazı hedefler koydum üstüme ve hani fikir vermeden yakışık bir şekilde inkişaf edelim. Neyin üstüne düştü? Çünkü rutin üst üste düştü. Ve ben üniversitete gidende gidalama daha az vaxtım olur diye hani her giden. Yani mesela özüme yiyirəm, yiyirəm falan her giden normal bir şekilde gidalanabilirim de. Ama kışta winter olarak baktığımda el olma arç. Arç olma sefer mesela arçlı bence. Bence arçlı. Neyse. Niye olur? Çünkü zaten yok tam tersi bir şekilde. Mamam sağ olsun yemeğler menüye koyurdu ya ölçülü bir şekilde her giden. Düzgün protein değerini ölçmürüm ya. Şey, kabını ölçüsü anlam. Çok prinsipliyim o konuda. Hele de ne yediğimi gramına kadar ölçmürüm, kalorimi saymıyorum falan. Neyse. Demeli isterseniz gıdalanmam sisteme girer ve meşgim de hemçinin istiyor. Belki biraz kaldırım. İster istemez meşgimde bir sisteme girmiş olur. Yayda da ben çok seviyorum inkişaf etmeyi. Sadece mesela kışta vaktim olur diye çok disiplinli bir şekilde gitmiş olurum da. Bu dakikaki hedefim biraz daha quruyub. Təxmini bir 3 kilo kilo olarak atmak mümkünse. Bunu ama tabii ki daha sıcaktan olmayacak. Ondan sonra geçen bir kat dönemi ki yani. Bir katı normal bir şekilde 1-2 ay yaşayıp sonra geçen bir balka girmek istiyorum. Sadece bir tane problem var ki tarih. Mesela yayda ben katta olmak istiyorum normal olarak. Balkta bu arada dediğim çok şey anlamayın. Yani hani balk olarak algılamayın. Çok clean bir şekilde hakikaten. Kütle koymak amaçlı sadece normal kalori değerinde beslemeyi. Çünkü ben normal hayatımda da normal kalori değerimin aşağı altında gidiyorum. Meşk olarak bu dakika bölgeselden aşağı. Üst bedende narazı olduğum bir bölge yoktu. Mesela trisepsimi hiç sevmirdim. O şey artık o da inkişaf edilir. O yani şey değil hakikaten. Bu dakika üst bedende sen de kürayımı çok seviyorum. Benden biri de sorsanız ki sen benden nasıl bir kürayım diyerdim ki hiç o değil de. Ama bu dakika hakikaten odu. Çin de hemçin. Bir sırf zaten çok istemiyorum çok büyür diye. Yani bir şeyle meslemem sadece isteyerim ki pull-up öğrenim. Turnik problemim. Sadece bir tane problem var. İşte bunu eğlenmek için, öğrenmek için praktik eğlenmeye lazımdır. Kim praktik eğlenir acaba? Yani gerçekten akırıcı bir praktik ne vakit eğlenmişim? Yaydan ömür aprelde zatla eğlenmişimdir ya. O derece eğlenmirəm. Yox, mayda zatla eğlenmişim. Nəticə olaraq, yani başlamaq lazımdır öğrenmek için. Ama kürəyim güclənir. Görə bilirəm ki, məsələn, saxlamaları, yuxarıda saxlamalarım daha da güclənir. Push-up öyrənə bilərəm, jim vurmağı öyrənə bilərəm, misal. Alt bədənə keçəndə də bu dəqiqə quadlarımdan da razıyam. Mən normalda həqiqətən əksik bölgəm quaddım. Ya, çox əksik bölgəmdə. Amma zədələndiyimə görə işləyə bilmədiyim üçün zəif bölgə olurdu. Çünki məsələn, tam belə inkişaf dövründə hər şeyim belə, hər bölgəni düzgün bir şəkildə böyüdən müddətcə. Çünki mən normalda ayaq işləmirdim, ciddən ayaq işləmirdim. Hər bölgəni belə normal bir şəkildə böyüdən anımda zədələndim deyə. Ancaq məsələn qlut işləyə bilərdim. Heç kaf falan da işləmirdim. Buna görə quadlarım çox zəif qaldı. Qlut da çox böyüyəndə quad həqiqətən balacalığı gözə çarpmağa başladı. Yəni hansı okey də yəni olmadı. Amma indi quadlarıma həqiqətən üstünlük verirəm və
Bəl-bəl-bəl, squatlarıma geri qayıtmışam. Dizim çox yaxşı vəziyyətdədir, həqiqətən. Çox yaxşı vəziyyətdədir. Ümid edirəm daim olar. Ağrısı falan yoxdur, çox yaxşıdır. Belə, niyə? İdmanda bu dəqiqə hədəfim həqiqətən sadəcə kütləsəl olaraqdır. Biraz daha qoada odaqlayım, qulutu azaldaram. Bu dəqiqə həftədə daha doğrusu ideal olan planımdır. Və 90% uyulan deyim də, həqiqətən 90% uyulur. Bu həftə həqiqətən yorulduğumda yatmaq istədim. Ona görə bu həftə es keçirəm. Normalda 5 günlük split eləyirəm mən. Leg 90% quad, sonra pull, sonra bir dənə leg glute hams. Yox, ancaq glute birincisində hamsəndə. Yox, birincisində quaddım. Sonra push, sonra da ümumi leg deyib, bunu hamstringdə, quadda, glute daxil. Yəni genel daha izole olmayan hərəkətə daha compound və bir dənə, iki dənə izole hərəkətim var. O da ki, good morning salanda. Yəni, lox belə izole hərəkətlərim yoxdur. Nəysə, idman belə. Ağıma gəlsə bir şey deyərəm. Buraya gəlmir. Supplement təməsinə gələndə bu dəqiqə kreatinimi o qədər də aktiv bir şəkildə istifadə edəm. Çünki istifadə eləməyim üçün kreatini düzgün bir şəkildə su içməliyəm və düzgün bir şəkildə həqiqətən məşqa getməliyəm. Və o riskə girmirəm, çünki universitet vaxtında mən su alınmır, bilməm niyə. Ya yay deyilsə içmirəm, ya da ki, yanımda 1 litrli sirap butulqası yoxdursa içmirəm. Məsələn, bu günlər seçdim 1 litr falan içdim, amma yenə də yəni mən nə vaxt maya içirəm? Evə gələndə, yuxarı çıxanda bu termos, bir də bu stəkandan çay. O qədər çay içirəm ki, həmçində kofeyanı. Tək problem odur, bir dəqiqə suyu artırmalıyıq. Keçdik təhsilə. Əsasısə. Deməli, təhsil barəsində bu dəqiqə ürəyimcə məyalandıyım. Çünki mən əlimdən gələn qədər ilə vaxt ayırdığım qədərinə dərs eləyə bilirəm. Yəni ki, anlamada da çətinlik çəkmirəm. Sadəcə, məsələn, mən bu dəqiqə çətinliyi çəkdiyim mövzu şeydir. Fizikalar. Amma belə dördü də biz dörd dənə fizika keçirik bu dəqiqə. Elektrostatik, termodinamik, fluid mechanics, fluid mechanics. Fluid ümumiyyətlə çox çətin, yəni həqiqətən mövzu olaraq da çətin, amma genəndə bir çətindir yəni. Bir hafta içində keçdiyimiz kurslara görə və ya nə bilmişdim. Həll olunur mu? Həll olunur, həll olmayacaq bir şey yoxdur. Prosta çalışmaq lazımdır. Sadəcə imtihanda həqiqətən biraz çətin olacaq bir şeydir. Başqa. Nə deyəcəyim unutdum. Hə, o bir fizikalar termodinamik qısa biraz qorxuram. Elektro okey hazırlaşılar, yəni point də okey də. Termo nə o bura? Tom yaxşıdır, om yaxşıdır. Məsələ hazırlaşmalıdır ki, qısa yaxındadır. Bir də mənim bir dənə problemim var ki, mən çox çətin dil öyrənirəm. Bilmiyorum, daha çox analitik isə çox qəribə oturmuşam da üsulda, yəni təqiqətən tərsinə də. Analitikdir mi, beyin bilmirəm. Mən deyəsən, elə bir vibe aldım, amma həqiqətən dil çox çətin öyrənirəm. Amma bu təbii ki, bəhanə deyil. Bir dəfə mənə Instagramda yazmışlar ki, alın deyil, bu çox pisdir. Çox mırt bir şey deyil, onu hər yerdə istifadə edin. Nəsə, hə. Nədən şöyədim, məhz. French. French-də çox çətin çəkirəm, hani dərslərə də girmirəm, nə yalan deyim. Girsəm o qədər, yəni, care eləmirəm da, bəyənmirəm, yəni, dərs istəmir, nə yalan deyim. Və özüm üstünə bir şey qoymuram, çünki cidən vaxtım yoxdur, həqiqətən. Bu şey bəhanə deyil, yəni. Orasından çıxıram, evə gəlirəm, yatıram, bəhanəsi deyil, cidən vaxtım yoxdur mənim. Ya işə gedirəm, ya məşqə gedirəm, ya gəlib ev tapşırıqlarımı eləyirəm. Ya French-ə ayıracaq bir şeyim olmur da, yəni. Mühəndis kafasını düşünürəm ki, fizikamı riyaziyyatımı eləyərəm. Yəni ki, nə bilmiyim, nəsə üstündə bir şeyin qoyaram da. French öyrənməkdansa. Sonra başqa. Sonra bu gələcək hədəf konularına girəm. İndi əsas məsələmiz budur. Mənim sorumlar çox başım qarşıda, ya da neyin yiyəcəyim konusunda. Çünki bu dəqiqə mən öz fakültəmi çox sevirəm, geofizika, geologiya və geofizika, mühəndis oxuyuram, ümumiyyətlə geosayans haqqında. Çox sevirəm həqiqətən fakültəmi, yəni belə admire da, yəni. Və bu yöndə də irəliləmək istəyərəm. Amma mənim çox-çox istədiyim şeylər də var, yəni necə deyim. Bunu çox sevirəm, okey, istəyərəm də, istəyirəm də. Amma məsələn, astrofizika da çox istəyirəm. Astrofizika, mən nə bilim, həqiqətən. Hə,
hayalimdi, isteğimdi, arzumdu. Ve neçə vaxtı. Sadece çok çetin olduğunu farkındayım. Bir şeyin çok çetin olması onun imkansız olduğunu gelmir. Tabii şüphesiz bir biçimde ama yine de yani çok çetin.